Salam dostlar, bugün sizlerle birlikte Opel Astra G modellerde tormuzun havasının çıxarılması prosesini göstereceğiz. Evvelce tekerlerimizi sökürük. Demeli burada bir memeci var, bunun kapağını açıp boşaldırıq ve sonra maşınımızı kodluyuruq. Tormuzu prikaskı eləyirik ve gördüğünüz gibi saldırıq ve bundan sonra da geride kalan proseslerde devam ediyoruz. Əvvəlcə sağ təkər açmışdıq. İndi sağ təkər etdiyimiz proseslərin hamısını eyni ilə sol təkər edirik. Tormuzu yenidən eyni formada sağ təkər etdiyimiz kimi bir kasqa edirik. Bir kasqa etməyin yolu tormuzu basırıq, buraxırıq. Və ən sonunda da basıb saxlayırıq ki bütün su tökülsün. İşin yekununda təkərləri bağlarkən boltları üstəgəl formasında və yaxud da xaç formasında belə və belə formada bağlamaq lazımdır.